Hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave. To the system, I don't wanna be a slave. I've been doing shit my way, or the highway. And in the driveway is a nice range. Cause I grind through the climb, I invite pain. You'll never hear me, bitch, nah, I don't complain. Just gotta flip the switch and you can go and obtain anything you want, anything you need. Your mind's got the key ingredient, it's belief. Salam değerli izleyiciler, kanalımıza hoş geldiniz. Bugün size satışta olan daha bir mənzili təqdim edirəm. Başlamadan önce 2 saniye zarif kanalımıza abone olmağı ve videonu beğenmeyi unutmayın. Mənzil yerleşir Qarayev ərazisində, Qarayev metrosundan piyada maksimum 4-5 dəqiqəlik məsafədədir. Yeni tikili binada yerleşir. Yeni tikili binanın 16-cı mərtəbəsində yerleşir. 17 mərtəbəli bina 16-cı mərtəbəsi 102 kvadrat ölçüyə malikdir. O nəzərə çatdırır ki, mənzil evdə olan bütün əşyalarla birlikdə satılır. İndi otaqları da yazıcıya bütün məlumatları sizin nəzərinizə çatdıracağım. Başlayaq, giriş hissədən otaqların yerleşməsini sizin nəzərinizə çatdırım. Bura bizim giriş qapımızdır. Girişdən üzbəüz qonaq otağı, burada mətbəx, yataq otağı və sanuzel ayrı-ayrı, yəni bir yerdə deyil. Mənzilin döşəmə parketdir. Bura mənzilin qonaq otağıdır. Ölçüsü təxmini 30 kvadrat olar. Dediyim kimi burada gördüyünüz, ümumiyyətlə evdə gördüyünüz bütün əşyalar qiymətə daxildir, yəni heç nə götürülməyəcək. Tavanda elə bir artıqan figur, gözəl bir lüstr var yerləşdirilib. Mənzilin qarşısı açıqdır. Heç bir bina qarşısını kəsmir. İndi eyvandan onu da göstərəcəm sizə. Burada gördüyünüz gibi konteyner de var. Yani bütün eşya, her bir şey yerindedir. Mənzilin sənədi çıxarışdır, yani kupçası var. Yani ipotekası təsdiqlənmiş müştərilər de müraciət edə bilərlər. Eşyaları göstereyim size. Burada televizor var, divan, kreslo, stol, stul. Bir sözlə her bir şey hazır vəziyyətdədir. İndi isə keçək yataqdan göstərim sizə. Bura mənzilin yataq otağıdır. Kifayət qədər geniş ölçüsü var. Təxmini elə qonaq otağı ilə eyni ölçüyə malikdir. Burada da gördüyünüz kimi yataq dəsti var. Tavanda listurda istifadə olunub. Spotlardan istifadə olunub işıqlandırmada. Burada da əlavə olaraq bir dənə kondisioner burada da var. İstilik sistemi kombidir. Radiatorlar hamısı quraşdırılıb. Hazır vəziyyətdədir. Burası isə mənzilin mətbəxidir, geniş bir mətbəxi var. Ümumiyyətlə, evin ərazisi böyük olduğundan, yəni 102 kvadrat olduğundan, 2 otaqlı olduğundan bütün otaqlar genişdir, həm giriş hissəsi də genişdir. Mətbəxin ölçüsü təxminim 22-23 kvadrat olar. Burada belə böyük mətbəx mebeli yığılıb. Yəni əşyalar rahatlıqda yerləşdirə bilərsiniz. Şkaf kifayət qədər çoxdur. Burada soyuducu, paltaryan maşın, soba, qaz, aspirator, hər bir şey hazırdır. Burada da işıqlandırmada spot listurdan istifadə olunub. Stol da var burada. Mənzilin qeyd etdiyim kimi bir ədəd eyvanı var və eyvana çıxış buradan da. Gördüyünüz kimi mənzilin qarşısı açıqdır. Heç bir bina qarşısını kəsmir. Bu isə Qarayev metrosudur. Gördüyünüz isə oradan, yəni piyada maksimum 4-5 dəqiqəlik məsafədədir. Yaxınlıqda məktəb var, 32 nömrəli məktəb. Bu isə Koroğlu tərəfdir, yəni oradan Döyüşör gölü, Olimpiya stadionu görsənir. Qarşısı tam açıq bir mənzildir.
ise mənzilin hamamıdır. Burada böyle bir duş kabini var. Buranın da ölçüsü genişdir. Su şirka muydadır. Hamısı quraşdırılıb. Hamısı hazır vəziyyətdədir. Mənzildə hal-hazırda yaşayış yoxdur. Yəni bir həftədir artıq yaşayış yoxdur mənzildə. Vəsə sanıcılır isə burada da dediyim gibi, qeyd etdiyim kimi başlıqda ayrı-ayrıdır, bir yerdə deyil sanıcı. Mənzilin məlumatlarını bir daha sizin nəzərə çatdırım. Mənzil Qarayevdə yerləşir, Qarayev metrosundan piyada 4-5 dəqiqəlik məsafədədir. Yeni tikili 17 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. 2 otaqlı geniş ölçüyə bariş bir mənzildir. Ölçüsü 102 kvadratdır. Mənzildə hər bir şərait var. Qaz, su, ışıq daimidir. Gördüyünüz mənzillər bütün əşyalarla birlikdə satılır. Sənəd çıxarış kupçadır, yəni kupçası var. İpotekası təsdiqlənmiş müştərilər də müraciət edə bilər. Mənzilin start olaraq qiyməti isə 190 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.